Salam əziz və dəyərli izləyicilər, bu gün isə Yasamal rayonu Jasmin Park yaşayış kompleksində gözəl bir mənzil satışa təqdim edəcəm. Ev alıcısı olan şəxslər videonu diqqətlə izləsinlər. Mənzilin ilk ödənişi və aylıq ödənişi sonunda bildirəcəm. Tək şəxsiyyət vəsiqəsində gözəl bir mənzil satışa təqdim olunur. Jasmin Park yaşayış kompleksində 76 kvadrat 2 otaq studiya mənzildir. Mənzilimizin zal studiya hissəsində tanış oluruq. Bu hissə mətbəx mebeli yığılıdır. Mənzilimizin oradan olan giriş qapısıdır. Bura mənzilimiz zal studiya hissəsidir və eyvana da buradan çıxış mövcuddur. Mənzilimiz qismən əşyalı satılır, mətbəx mebeli qalacaqdır, kondisioner, hamam tualet aksesuarlar və digər əşyalar. Onları da bildirəcəm sizə. Keçəlim mənzilin digər hissələrini sizi tanış edəcəm. Mənzilimiz gözəl qiymətə təklif olunur. İsə mənzilimizin hol hissəsidir. Gördüyünüz kimi bura əşyalar və paltarlar üçün dolablar yığılıbdır. Yenə də özünüz də qoya bilərsiniz. Mənzilimizin giriş qapısıdır. Keçsək mənzilimizin digər hissəsinə. Bura həm yataq otağı, həm də zal kimi istifadə oluna bilər. Mənzilimizin ikinci otağıdır. 76 kvadrat 2 otaq studiya mənzildir. Çox gözəl proyektə malikdir və gözəl qiymətə təklif olunur. Gördüyünüz kimi tək şəxsiyyət vəsiqəsi, iş yeri aracı tələb olunmadan mənzil satışa təqdim olunur. Keçəlim mənzilin hamam sanuzel hissəsinə. Hamam sanuzel hissəsi tam təmirli mənzil, bir sözlə gir yaşa mənzildir. Unitaz modeldə duşavik yığılıbdır. Bu kemoqran isə gördüyünüz kimi isti döşəməyə təchiz olunubdur. Gir yaşa vəziyyətdədir. Mənzilimiz qismən əşyalı veriləcəkdir. İstilik sistemi kombidir və isti döşəmə hamam sanuzel otağına təchiz olunubdur. İş yeri aracı tələb olunur. Tək şəxsiyyət vəsiqəsi Yasamal Jasmin Park yaşayış kompleksində 76 kvadrat mənzil təklif olunur. İlkin ödəniş 23 min manata, aylıq ödəniş 1750 manata təklif olunur. Ətraflı məlumat üçün nömrəni əlaqə saxlayın.